Darım. Ben hakkımı talep ederim ay prezident. Müsabakanda radyat kurumlarda. Aidatı kurumlar, korrupsiya idarəsinin rəhbəri Mavini bizi kabul elədi. Dedi ki, biz İqtisadiyyat Nazirliyinə sorğu göndərmişik. Ay korrupsiyanın Mavini, Kazım müəllim, İqtisadiyyat Nazirliyinə nə sorğu göndərsə, məni başa sal görüm. İqtisadiyyat Nazirliyi təbii ki, özünün müdafiə xarakterli. Sorğu, nə sorğu verirsən, nə sorğu? Bu boyda 520 nəfər deyir ki, kimsiz siz? Bizim biz səhəndarız, çəkimiz var. Kimsiz də nəyə etiraz edirsiniz? Niyə müraciət edirsiniz? Bildir də, təqdim elədi. Təqdim elədi, etiraz edirəm. Açıq aşkar deyəcək ki... Nə eləyəsən? Nə eləyəsən? Telefonu alıb nə eləyəsən? Yox, deyiləndə telefonu alıb nə eləyəsən? Mən jurnalistəm. Nə eləyəsən? Maşallah şumara. Qardaşım, siz mani olmayın. Siz bilmirsiniz nə var, qardaşım. Nə məsələdir? Siz mani olmayın. İqtisadiyyat Nazirliyi, İqtisadiyyat Nazirliyinə sorğu verilir. Nə sorğu verir? İqtisadiyyat Nazirliyi özünün müdafiə xarakterli ifadə verəcəkdir. Ya sorğu verəcək, nə verəcək? Mənim burada çəkim var, mənim payım var, səhimim var. Nə sorğu verirsən? İqtisadiyyat Nazirliyinə şəxsən, biz müraciət elədik, gözlər. İqtisadiyyat Nazirliyinə biz müraciət elədik. Yusuf, bir dəqiqə deyəcəyəm. Elçin Yusufov mənə özünə uyğun bir məktub cavab göndərdi. Özünə tərzdə. Sizə nəzərinizə çatdırıb ki, Azərşin Açıq Səhmdar Cəmiyyətinin maliyyə təsərrüfat fəaliyyətində problem yarandığından dividentlərin ödənilməsi mümkün olmur və gələcəkdə dividentlərin ödənilməsi nəzərdə tutulur. Ay Elçin Yusufov, 2002-dən bu yana basıb yerinizi satmısınız. İstər içindəki avadanlıqları əlvan metal kimi, istər başqa cürə. Bakı işin zavodunun 40 hektardan çox torpaq sahəsi olub, baxçamız olub, lagerimiz olub. Bizim zavod 18 hektar ərazidə yerləşir. Hal-hazırda Ulduz metrosunun üstündə bir sotu 150 mindir. Bunun içindəki avadanlıqlar 5300 fəhləsi olub. Siz kimə nağıl danışırsınız? Ay prezident, qulaq as, müraciətim sizədir. Ətrafında olan köhnə çaqqallar, quldurlar. Makinasiyayla məşğuldurlar, sizi də aldadırlar. Elə bir vəziyyətə salırlar ki, prezident, elə olacaq ki, vətəndaşlar sizə qarşı çıxacaqdır. Gözəl prezidentsən, özəl ali komandansan. Nişalı xan, baxın, siz administrasiyaya getdiniz, korrupsiyaya getdiniz. Ümumiyyətlə, neçə vaxtı bu zavoda görüşünüz yoxdur? 2002-dən bu yana bizi aldatdılar. Dedilər ki, gedin oturun, sizi çağıracaq. 2002-dən bu yana biz də 25 noyabr 2022-ci ildə belə bir kağız göndərdilər. Bu bildiriş, bu bildirişin, buyurun baxın, qoy göstərim. Bu bildirişin heç imkan verin. Bu bildirişin imzası da yoxdur. Qardaş, imzasız sənətlər anonim adlanır. Kim tərəfindən göndərilib bu bildirişlər? Kimə verilibdir? Heç bir bu bildiriş haqqında məlumat yoxdur. Gətirdilər, bizi ələ saldılar. Özlərini Əmlak Komitəsinin vətəndaşı kimi təqdim elədi. Amma bir söz deyim mən sizə. Onların özlərini Əmlak Komitəsinin vətəndaşı kimi təqdim edən şəxslərin yarısı Nərimanovların icra hakimiyyətinin nümayəndələri idi. Hansı ki, mən onları tanıdım. Bu nə hərəkətdir? Hala müraciət edir, haqqımı tələb edirik, haqqımızı, adımızı qoyulur təxribatçı. Hal-hazırda bu dəqiqə çəkiliş gedir, 17-ci polis bölməsinin polislərini tökürlər üstümüzə. Niyə? Nəyini edirik? Haqqımı tələb edirəm. Haqqımı! Qarşıqsınız var, kimdən gəlir? Özünüzü təqdim edinəm. Əziz Obağacı. Bizə deyək, özür istəyirəm. Bir də deyin, açıqadınızı. Əziz Obağacı. Zavad haqqında ümumi məlumat verir. Zavad haqqında məlumat verir. Deməli, 2002-dən biz çək qoymuşuq buna, özəlləşmə çəkləri. O vaxtdan da bu vaxta bu hələ gördüyünüz az hissəsidir. 2-dən beton zavad işləyir. Neçə dənə yerləri RMD veriblər. İcariyə veriblər. O icarədən deməli, hökumətə onun 50 manat, 100 manat göstərir, amma elə belə alırlar filan qədər.
Bizə burdan heç sən çatmır. İcarədar kimi, yəni səhmdar kimi sizə də haqq verilməli. İndiyə qədər nəsə 5 qəpik, 10 qəpik, 1 manat. Heç 1 manat, 1 qəpiyin üzünü görməmişik. Heç kim də yaxın buraxmır. Hara gedirsə elə deyirlər, get kimə deyirsən de. Elə olmur axı. Elə deyirlər. Bunun axır yiyəsi tapılmalı da bu ölkənin. Zavodun ərazisi nə qədər olub, indi nə qədər? Zavodun ərazisi 17 hektar yarım deyirlər. Nə 17 hektar? Yox, bu burdakı ərazi. Əlavə məsələn olub 40 hektar köməkçi torpaq sahəmiz olubdur. Torpaq sahəmiz olub. Lagerimiz olubdur. Şamaxı ərazisində torpaq sahəmiz olubdur. Nə danışırsınız? Hansı qanunda var? Qanunda mənə əmlakdan məhsul gəlmiş ki, qanunda yazılır ki, Bu yeri hissə hissə satmaq olmaz. Hissə hissə satmağı qadağandır. Bunu bir dəfəlik satılmalıdır. Amma biz görürük ki, hissə hissə satıblar, axırda bir də gördün heç nə qalmayıb. Tamam, onun sözü zəvud olub. Bir dəqiqə nə söyləyə baxam, səbir olun. Özü təqdim edin. Abdullayev Yaşar Cəlaloğlu. Deməli, burada yığışan vətəndaşlar 40 ildir, 50 ildir ki, Bakı Şin zavodunda fəhlə işləyirik. Zavodumuz neft ayırmadan sonra gəlirlə işləyən ən böyük müəssisə olubdur. 40 hektar bizim torpaq sahəmiz olubdur. Şin zavodun öz ərazisindən başqa bizim Suraxana rayonunda, Qaradağ rayonunda, Nərmanovda, Şamaxıda yardımcı təsərrüfatlarımız olubdur. Bizim təkcə 92 milyard manatlıq daşınar əmlakımız olubdur. Bu zavod o qədər güclü zavod olubdur ki, özündən başqa 28 dənə zavodu isti suyla, buxarla təmin edibdir. Gəlirlə işləyən ən böyük müəssisə olubdur. 1 milyon 260 min manat mən bir ayda əmək haqqı qazanmışam, 300 min manat vergi ödəmişəm. Arxivdə var, 260 minim oğurluyublar, 1 milyon əmək haqqı almışam, 300 min manat da vergi ödəmişəm. 97-ci ilin son aylarından bizi göndəriblər, xammal gələnə qədər bizi heç kim ödənişsiz məzuniyyətə göndərməyibdi. Bunun hamısı maxinasiyadır, korrupsiyadır. Xammal gələcək, çağıracaq, gələcəksiz, işləyəcəksiz. Bax, bu adına bizi göndəriblər. Zavodumuzu da qoyublar, necə ki, Qarabağı talib aparıblar. Ağdamı, Şuşanı, Füzulini, Kəlbəcəri, Laçını nə günə salıblarsa zavodda görürsünüz. Bax, hamının gözünün qabağındadır. Ağdamı, Füzulini günə salıblar. Rəhbərlik də gündə bir dənə sədr dəyişirlər. Hərə öz qohumun, Fərhad Əliyev öz qohumun qoyur, Kərəm Həsənov öz qohumun qoyur, Qulu Xəllov var Əmlak Komitəsində, dədəsini gətirib Oqtay Xəllovu sədr təyin edibdir burada. Bunlar heç kimi tanımırlar, bunlar qol çomaqlardırlar bunlar. Ümumiyyətlə bu yeri kim alıb, o çıxmır, bizə özü çıxmır. Zavodu parçalayıb, kənardakı torpaqlarımızın hamısını satıblar, zavodda eşitdiyimizə görə zavodun 30% satılıbdır, ərazimiz satılıbdır. Bax, beton zavod tikiblər gördüyünüz kimi, deyirlər qəpik gəlirimiz, çıxarımız yoxdur. Mən də üzümü cənab prezidentə tuturam, Allah onun ata baxtasına rəhmət eləsin. Azərbaycan Respublikasının ərazi bütövlüyünü, BMT-nin qətnaməsini icra elətdirdi. 10 ildən artıq. Bizim də əlimizdə məhkəmə qərarları var, icra olunmur. Heç kim icra eləmir. Başqa danışan olur. Mən danışıram, yenə təkrar. Prezidentin, cənab prezidentin 2022 və 2026-cı ilə qədər korrupsiyaya qarşı mübarizənin gücləndirilməsinə dair qərarı var. Bu əməllər korrupsiya əməlləridir. Yəni, bu adamlar vəzifə səlahiyyətlərindən suyu istifadə edilir. Cinayət məcəlləsində 305-ci maddəsindədir. 308-ci maddəsində. Mən anlaya bilmirəm. Korrupsiya idarəsi mənə deyir ki, ay prezident, diqqətlə qulaq as. Sözümüz sən, biz ancaq müraciətimizi sizə edirik. Korrupsiya hərəkətləri var, vəzifə səlahiyyətlərindən istifadə edən şəxslər. Bizim malımızı talayıb, korrupsiya idarəsi deyir ki, qoy deyə İqtisadiyyat Nazirliyinə deyə hələ deyə müraciət, sorğu göndərib. Nə sorğu göndərsən? O sorğu nədir? Onun adını deyə görə, qanunvericidə də var, cinayət məcəlləsində də var. Cinayət məcəlləsində də bir və ya iki şəxs müraciət edəndə avtomatik o üzrə təqiqat araşdırması başlayır. Sən araşdır, 520 nəfər yox, 5 dəfəri dilinə görə dərdimiz nədən ibarətdir. Sən niyə İqtisadiyyat Nazirliyinin Elçin Yusufov mənə özündən uyğun məktub göndəribdir. Mən harada problem yaranıb? Zavodumu yəmirsən, satmısan, talamısan, indi mən boş divara hansı investor axtarsan, sən kimə ələ salırsan? Cənab prezident, ətrafında olan məmurlar, dəfələrlə demirsiniz, məmurlar yenə də öz bildiklərini eləyirlər.
Onların bu cür hareketleri sizi de aldadır. Damadı size karşı edir. Ay prezident, başıma dönerim senin. De görüm hele. Sen seslendirin hakim. De görüm, benim prezident eşitsin. De görüm. Ben cinayet emeli olan adama müracaat edirim. Korrupsiya bana deyir ki, ben deyir sorğu gönderim. Hansı sorğu göndersin? 520 nəfər belə çıxır ki, yalan danışır. 520 nəfər səhmdar var da siz demək. Bəli. Bəli. Hamınızda yəni özəlləşdirmə çeki qoymuşuq. Bəli, tələbimizi edirik. Canımızı qoymuşuq. İndi hal-hazırda burada etiraz edən neçə nəfərdir? 30'dan çoxdur. Çoxdur. 30'dan çoxdur. Ha, bir sözdən. Bir sözdən əmlak komitəsi bizim zavod rəhbərliyi tez-tez dəyişərək öz bilgilerini eləyirlər. Əmlak komitəsi və zavod rəhbərliyi maxinəsi və dərəzi var məşğuldur. Açığı. Bütün zavodun hissəsi satıblar. Qarajda satıblar. Zavod satılıbdır. Qarajda satılıb, burada bilmir. Satılıb yoxsa satılmayıb. Arın icarəyə verilib. Yəni zavodda ən çox 30'dan çox icarədar var. 2000-ci ildən bu tərəfə işləyir. Yenidə işləyir. Əvvəl zavod işlədiyindən çox indi bizim o böyük qapıdan, böyük qapıdan maşın girib çıxır, insanlar girib çıxır. Yəni işçilər girib çıxır. Yəni işçi olan yerdə deməli qazanc da var, hər şeydə var. Bizə də heç bir qəpik pul vermiyiblər. Bizə deyirlər orada çəkilər ki vermişik, orada bildiriş verilir. Bildirişdə yazılır ki, bir səhmin qiyməti 10.000 manatdır. 2002-ci ilin pulu ilə 10.000 manat. İndi o pulu, o pulu gətirsin, indi mənə deyək ki, 2 manatdır səhmin biri. Bu nə qədər düzgündür? Elə şey deyil, elə şey ola bilməz. 2 manat. Ona görə ki, zavod qiymətləri məyəkətləndir. Sən məni qaytar 2.000 bundan qabağıya, mən sənə 10.000 verərəm. Qaytara bilmirsən axı sən məni o vaxta. O vaxtın qiyməti ilə necə qiymətləndir? 79-cu ildən mən şunu zavadlaşdırıram. 79-cu ildən. Heydər ağa Bibi xanım, Rüstəm qızı. 79-cu ildən mən şunu zavadda işləyirəm. Ya mən oradan ev ala bilmədim, ya heç nə bilmədim. İndi mən səhmdaram. Mən xahiş edirəm, mən haqqımızı tələb edirik. Biz bura yalandan yığışmamışıq. Hamı buradakı işçilər can qoyublar şimdi zavadda. İndi bizim zavadımız satılıb. Haqqım yiyilib. Biz şimdi neyle kiri çıkartacak? Hara gidelim? Hara gidelim? Bize onu gönderler, bura gönderler. Bir şey mi olar? Hakkımızı, biz hakkımızı talep edelim. Burada bütün 17 polisten gönderilir üstümüze. Niye göre? Adam öldürmüş çünkü burada. Hakkımızı talep edelim. 79. yılından ben şimdi zavada can koymuşum. Ofislerde yaşamışım. 4 çocuk saklamışım. Ezanla, eziyetle. Ne hakkımızı talep edelim. Biz boş yere yıkışmamışız. Satırlar, yiyivler, gelsinler, kabağa çıksınlar. Ben karşı edelim. Bu için kendine baksınlar. Bak bunu biz talep ediyoruz. 19-20 yaşından bu adamlar geldi bu zavoda. Çekimiz var bizim elimizde. Biz sahindarız. Sahindarız biz. Biz askerden sonra geldik. Özür teyzeyim. Ben danışmak istedim. Yaşıdım ben danışacağım. Demek biz 30 seferden çok imzası olan sahindarlar Karıpsiye'ye karşı mübarizeye biz müracaat gösterdik. Karıpsiye rəisi Kazım müəllim bizi qəbul elədi. 30 nəfərin imzası ilə olan bu sənəti də gördü, ərzəni də gördü, müraciəti də gördü. Yenə də bu qane eləmədi. Dedi, mən İqtisadiyyat Nazirliyinə sorğu göndərdim. Niyə? 30 nəfər yalan deyirik. Cənab prezident, baxın görün biz haqqımızı tələb edirik. 30 nəfərin imzası ilə gedən məktuba baxmırlar, adımızı qoyurlar təxribatçı, üstümüzə prezident aparatında qabunla bağlı maniyələr törədirlər. Burada haqqımızı tələb edirik, səhmdarız biz. Bizə düşən haqqımızı verir. Haqqımızı tələb edirik, başqa heçməyə yox. Vətəndaşların iddiasına girən bu ərazi 18 hektara yaxındır. Hal-hazırda burada bir neçə İcarədar fəaliyyət göstərir və onlar qazan götürürlər. Onlardan biri beton zavoddur. Gördüyünüz bu beton zavod ərazisi. Və bir daha bəyan edirlər ki, bu ərazidə xeyli dəzgah, əlvan metallardan ibarət dəzgahlar olub və onların hamısı da vaxtı ilə satılıb. Bax, gördüyünüz bu ərazilər boş ərazilərdir və onların bildirdiyinə görə bunlar hamısı dəzgahlar olub.